Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Dünən gündüzdən bu məhəllənin insanlarının üstünə buzlu su tökülüb sanki. Hamı bir-birinə şübhə ilə baxır. Bütün ölkəni şoka salan o qanlı cinayət bu həyətdə baş verib. Dünənəcən diqqət etmədikləri hər adam indi onlara şübhəli görünür. Haqsız deyirlər. Dünənə qədər aralarında bir potensial qatil gəzib, sakit-sakit, səssiz-səmirsiz. Səyyar TV xəbər verir ki, Lent az hadisənin baş verdiyi ərazidə olub. Şok dayam, vallah hamdan ürkürəm. Uşaqları həyətə buraxmağa qorxacağıq daha. Nə bilək maniak kimdir, ağıllı kimdir? Bunu titrəyə-titrəyə Şıxlinski küçəsi 29 ünvanında yaşayan məhəllənin sakinlərindən gənc bir xanım deyir mənə. Bina ilə üzbəüz mağazaya yük boşaldan sürücü təəssüf, qəzəb qarışıq səslə hündürdən söhbətə müdaxilə edir. Əslində günümüzün vacib bir problemini səsləndirir. İndi bu dəlidir deyə neçə adamı istəsə öldürəcək, sonra da müalicə olundu deyib buraxacaqlar aramıza. Allah bilir bir də necə beyni çönəcək, kimi harada vuracaq. İki dənə az yaşlı uşağa qıyıbsa, bu maniaktır da adam düşmənin uşağına qıymaz, bu 5 yaşında bacısı oğlunu, 9 yaşında qardaşını doğrayıb. Məhəllədən özünü Seymur kimi təqdim edən bir kişi gözləri dolmuş halda siqaretini tüstülədir. Adam Məhəmmədə necə qıyə bilərdi, mələk kimi uşaq idi, ey mehriban, istiqanlı. Bəs Əhmədi tanıyırdınız? Niyə tanımırdım? Elə hadisədən 2 gün öncə məhəllədə gördüm burada. Dedim, Ahmedik nə edirsən? Dedi, heç nə. İşləyirdi o hardasa. Yox, ey, nə işləmək? İşləyəcək halı var idi onun. Anası atası həftəlik pulunu verirdilər. Yaşayırdı özü üçün. Novostroykadan ev almışdılar, qəşəng təmir eləmişdilər, maşın alıb qoymuşdular altına, burdan uzaqlaşdırmaq üçün. Yola getmirdi də. Başları sakit olsun deyə. Amma tez-tez gəlirdi. Atası ilə yola getmirdi, tez-tez dava edirdi kişi ilə. Doğma atası idi. Yazırlar ögey imiş. Elə deyil, doğma atası idi. Abırlı kişi idi, rəhmətlik. Tez-tez bura meyvə almağa gəlirdi dükana, söhbətləşirdik. Bəs taksi işlətməsi necə düzdü? Ola bilər hərdən kefinə düşüb öz maşınını işlədib. Amma o daima işləyən adam deyildi. Heç kimə qaynayıb qarışmazdı, sevgilisi zadı da yox idi heç deyəsən. Dostu olmayanın sevgilisi olacaq. Narkotik maddə istifadəçisi ola bilərdi. Əminəm ki, yox. İçki də içmirdi, siqaret də çəkmirdi. Dəlixanaya qoymağa anası razı olmurdu. Mehman Əhmədovun əmisi Simnar Əhmədovun mediaya dediklərindən. Əhməd Əhmədov ailədən ayrı yaşayırdı, amma tez-tez pul verirdilər, hər şərait yaratmışdılar ona. Psixoloji problemi var idi. Dəfələrlə demişdik ki, xəstəxanaya yerləşdirin. Anası razı olmurdu, heç özü də istəmirdi. Güclü uşaq idi, kimin gücü çatardı ki ona? Mərhum Bikə müəllimənin qohumu Gənirə Əhmədovanın mediaya dediklərindən. Bu yaxınlarda toyumuza gəlmişdi. Sakit idi, oğlum dedi, dərmanlarını içib deyə sakitdi. Əslində həmişə sakit görünürdü, davası evdəkilərlə olurdu. Çöldə bayırda heç nə hiss eləməzdin. Qonşu həm bayırda sakit aparırdı özünü, çox bilmişdi də. Sakit-sakit gör nə planlar qurub. Əhmədin ailəsi bu binaya 5-6 il öncə bina tikilib təhvil verilərkən köçüb. Çox ünsiyyət qurmadığına görə çoxları xatırlamır onu. Həm deyildiyi kimi evdə tez-tez söz-söhbət saldığına görə ayrıca ev alıb veriblərmiş oğlana. Amma tez-tez gəlirmiş atasının evinə. Uşaqlıqda 14 yaşında olanda boksa gedib və başından ağır zərbə alıb. Ondan sonra psixi sağlamlığı pozulub. Ailə dərmanlarla sağalacağına ümid edib, bir çox azərbaycanlı ailələr kimi uşağın dəli adı almaması üçün psixoloji dispanserə yatırmayıb. Heç bir yerə qeydiyyata saldırmayıblar. Eləcə özəl xəstəxanalarda həkimlərin yazdıqları dərmanları içərək sakitləşirmiş. 15 yaşı olanda Nizami Parkının ərazisində bir gəncə 11 bıçaq zərbəsi yetirib. Həmin şəxs ağır yaralansa da ölməyib. Ailəsi öz maddi imkanlarına güvənərək Əhmədin həbsə düşməsinin qarşısını alıb. Deyilənə görə 100.000 manatdan çox xərc çəkib. Başqa sözlə öz pulları ilə öz gələcək cəzalarını satın alıblar. Qonşuların dediklərindən bir neçə gün əvvəl Əhməd evə gəlib atası ilə dalaşıb. Dərmanlarını içmirmiş. Atasının bizə dediyinə görə oğluna deyib ki, gəl səni Mərdəkanda özəl reabilitasiya mərkəzində müalicəyə aparaq. Bu da dava salıb ki, yaxşıdırsa dəlixanaya özünüz gedin, mən getmirəm. Hardansa ağlına dolub ki, evini əlindən alacaqlar. Ev davası olub aralarında. Bacısı Elmira Əhmədova həyat yoldaşı ilə Rusiyada yaşayırmış.
Bu yaxınlarda Bakıya gəlib və ailəsi ona Suraxanı rayonu Günəşli qəsəbəsində ev bağışlayıb. Əhməd qohumlarına bildirilmiş ki, ailəmin məqsədi evləri, mülkləri Elmirə və Məhəmmədə verməkdir. Bəlkə də elə mülklər əlindən çıxmasın deyə bütün ailəni qırmaqla problemini kökündən həll etməyə çalışıb. Saat 1 radələrində alt qonşu onların evində süpürüşmə kimi səslər eşidib, kimsə kimsə itələyib yıxıb. Həmin an Əhməd atasını öldürübmüş. Atasını öldürdükdən sonra gedib bacısını və onun qızını qətlə yetirib. Həmin anları qonşu öz qapısının gözlüyündən telefonla kameraya çəkib. Bacısı məni öldürmə deyə yalvarsa da Əhməd soyuqqanlı şəkildə onu qətlə yetirib. Bacısının övladını da qətlə yetirdikdən sonra yenidən atasının evinə gəlib. Zəng vurub anasını evə çağırıb. Deyib pis hadisə olub gəl. Pikə müəllimə oğlunun halını xasiyyətini bildiyinə görə dəfələrlə qızına ona qapı açmamağı tapşırıbmış. Əhməddən zəng gələndə 9 yaşlı oğlu Məhəmmədi də dərsdən çıxararaq rəhbərlik etdiyi 59 saylı məktəbdən evlərinə gəlib. Evləri 18 mərtəbəli binanın 12 mərtəbəsində yerləşir. Qaça-qaça yuxarı çıxıblar. Əhməd onları qapıda qarşılayıb. Elə dəhlizdəcə öldürərək qapını bağlayıb həyətə düşüb. Düşüb və əlindəki qanlı balta dayanıb məhəlləyə gətirən yoldakı ağacların altında. Heç kim ona fikir verməyib. Amma həmin gün səhər məhəllə uşaqları Əhmədin əlində bıçaqla görüblərmiş. Səhər-səhər həyətdə əlindəki bıçağı oynada-oynada var gəl edirmiş. Görünür beynində bu dəhşətli qətlin planlarını cızırmış. Polislər yaxınlaşanda Əhməd soruşub ki, niyə gəlmisiniz, mən nə eləmişəm? Ata-anasının öldürüldüyünü biləndə heyrətlənib, hadisədən xəbərsizmiş kimi çığır-bağır salıb, onu öldürənləri tapsam öldürəcəm, buraxın məni deyib söyüş-söyüb. Güya heç nə xatırlamırmış, ya da özünü elə göstərib. Pikə müəlliməni şəxsən tanıyırdım. Mehriban, səmimi bir insan idi. Şagirdləri də rəhbərliyi altında çalışan müəllim yoldaşları da onu sevgi və hörmətlə xatırlayırlar. Qohumların dediyinə görə o doğulanda atası 3 qurban kəsib paylayıbmış. Oğlum gəlib, nəslimin davamçısı gəlib deyibmiş. 25 il sonra Əhməd adı verdiyi ciyərparasının bir ailənin kökünü kəsəcəyini, ata-anasının, bacı-qardaşının Əzraili olacağını haradan bilə bilərdi. 3 qurbanla gələn oğul 5 doğmasını sözün həqiqi mənasında qurban elədi. Sonu necə olacaq? Axı anlaqlı vəziyyətdə olmayan qatillərin yeri həbsxana yox, ruhi dispanserdir. O, azadlığa buraxılmır, amma uzun müddətlik təcrid olunur.